Qəlpələr, güllələr, şəxsi sənədlər, fotoşəkillər, daha nələr, nələr. Eksponatlar çox olduğu üçün muzeyin strukturunda dəyişiklik edilib və Vətən Müharibəsi fondu yaradılıb. İkinci Qarabağ Savaşına aid bütün əşya və sənədlər bu fonda təhvil verilib. Sərgi xronoloji prinsip əsasında qurulub. Burada ümumilikdə 101 şəhid və qazinin əşyaları nümayiş olunur. Vətən Müharibəsi Fondu yaradılarkən muzeyimizin əməkdaşları sosial şəbəkə vasitəsi ilə əhaliyə müraciət edərək şəhid materialların toplanmasına başladılar. Həmin materiallar fondumuza daxil edilərək inventarlaşdırıldı və sonradan sərgilərin təşkili şöbəsi ilə birlikdə sərgi zalında vitrinlərə yerləşdirildi. Eyni zamanda 2020-ci ilin iyul ayında Tovuz döyüşləri zamanı qəhrəmancasına şəhid olmuş Azərbaycan milli qəhrəmanı general-mayor Polad Həşimova məxsus istiləşdirilmiş qış gödəkçəsi, yəni buşlat, həmçinin Polkovnik İlqar Mirzəyevə məxsus geyim əşyaları, sənədlər, fəxri fərmanlar, fotoşəkillər də yer alır. Hər bölmədə müvafiq informasiya panelləri yerləşdirilib, eksponatlar 30 vitrində təqdim olunur. Sərgidə 44 günlük Vətən Müharibəsi dövründə Ermənistan ordusu tərəfindən ələ keçirilən qənimətlər də nümayiş etdirilib. Həmin qənimətlər sırasında milli hərbi geyimlər, fotoşəkillər və müxtəlif hərbi ləvazimatlar yer alıb. Azərbaycanın dinc şəhər və kəndlərinə vurulan raket artilleriya zərbələrinin nəticələrini əks etdirən 7 fotoqrafın lentə aldığı 50 şəkil və eksponatlar sərgilənir. Hazırda 557 eksponat təqdim edilir. Hər iki aydan bir bu əşyaların yeniləri ilə əvəzlənməsi nəzərdə tutulur. Aysman Aslanova, Heydər Rəsulzadə, Tələ Səhər.